Pervanenin ben o kadar çok istiyorum, o kadar ay çok istiyorum ve şeyde biz bir yerde... Teşekkür, ben de onu çok istiyorum. Ağzımdaki gerçekten dilim kimi de bilirim ki o necədir. Başa düşürsünüz. Ben bilirim ki sabah hiç kim bir adam mənə deyə bilməz ki sənin yanında olan aparıcı o kızı falan kimisə maşında gördü. Evlərdə çoban kızı deyək, oyunlardan çıxırlar. Tanınmış aparıcı. Bəyən maşın nədir, meşədir? Məsələn deyirəm. Bəyən, məsələn, maşın bəyən meşədir, qaranlıq meşədir. Bəli. İnsan mı? Bəli. Nə var, mənim maşımda 100 min adam var. Bəli, maşının hər məsələn deyirəm, tanımadığı, cavan oğlanların maşında çıxırsan. Bəyən, bəli, ait ol. Allah kəsir elə bəndə. Valla, onu da bir vaxtı var. Evdə qalmış hissəlimirəm özümü. Nə yaxşı ki, evimdə qalıram, küçədə qalmıram. Pərvanə, çox namuslu qızdır. Çox sağ ol, Yəqiz. Allah səndən razı olsun. Onun da başının tacı, o namusudur. Allah sən gözəl bağlı, xoşbəxt eləsin. Hər möhlətində dözürəm, hər möhlətində. Yaxşı da, buraya qədər bəzər. Kədim şeyim alıb, dözərəm deyil. Çox sağ ol. Qadının birinci namusudur. Qalan şeylər, yəni bağışlamam. Qadının namusu kişinin də qeyrəti. Bəli, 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 bəli.